Ermənistan ordusunun itkilərinin sayı artıb. Axaras xəbər verir ki, bu barədə erməni müxalif aktivist Mika Bədəlyan məlumat yayıb. O, ölən erməni hərbçilərinin sayının 5-ə yüksəldiyini bildirib. Aktivist həmçinin hazırda döyüşlərin getdiyini də iddia edib. Gigarkunik vilayətinin qubernatoru isə öz növbəsində Ermənistan ordusunun əsgərlərindən birinin itkin düşdüyünü açıqlayıb. Qeyd edək ki, Ermənistan Müdafiə Nazirliyi atışma zamanı 3 erməni əskərinin öldüyünü, ikisinin yaralandığını, 2 əskərin taleyinin bəlli olmadığını bildirib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.